Assalamu alaykum dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah atala günümüzü, gecəmizi xeyirbərlə etsin. Uca Allah atla bizi, ailəmizi qorusun, evadlarımızı qorusun, bu gözəl və təmizi qorusun, məkər düşmərlərin, hilələrindən, fitnələrin, fəsaddarından. Gözəl bir söz oxudum ki, həqiqətən insan hər zaman gələ xatırlasın, faydalıdır. Kullam ehsəsə annaka vahidun. O zaman ki tənhalıq hiss edirsən, İnsan bəzən darıxır, tənhağı hiss eləyir, sıxılır. Bu ayəni yada sal. "Və nəhnu aqrabu ilayhi min hablil-vərid. Biz ona şah damarından daha yaxınıq." Rəbbin sənə yaxındır. Sən niyə tənhağı hiss edirsən ki? Rəbbinə güvən, Rəbbinə dua elə. Və kulləmə əhsəstə bi-ənnə ahədan yəş'ur bika. Yəni, ürəyinə belə his gəlsə ki, heç kim səni görmür, eşitmir, Bu ayeni ya da sal. Ya'lamu ma fil barri bahr. Denizlerde olanları da, quruda olanları da her şey Allah bilir. Ve ma tasqutu min varaqatin illa ya'lamuha. Ağacdan düşen ele bir yarpaq yoktur ki onu bilmesin. Subhanallah. Sayını hansı ağacda olduğunu her şey Allah'ın elmindedir. Ve kullu ma bi vajin fi qalbik. Kalbinde bir ağrı, acı hisseden de, darıxanda, sıxılanda bu ayeni ya da sal. Onu nezdilu Min al-Qur'an ma huwa shifa' wa rahmah lil mu'minin. Və indi biz Qur'an-ı Kərim möminlər üçün şəfadır, rəhmətdir. Qur'anə yönəl, Qur'an oxu. Rəhmət kitabına yönəl. Qur'an oxuyanda qəlbin rahatlaşacaq. Və bir şeyi də heç vaxt unutma. Wala tansa abadan, heç unutma. Innama yuhafa sabiruna ajruhum bighayr hisab. Sabr edənlərin mükafatı sonsuz veriləcək. Yəni mükafatının Həddi hüdudu yoxdur. Səbr elə. Bu həyatda insan səbr eləməlidir. Bu dünya həyatı belədir, sıxıntı var, kədər var, insan yaxını itirir, problemləri var. Çünki bu dünya belədir. Rəbbinə güvən hər zaman. Həqiqətən də gözəl bir sözdür. Uca Allah təala bizlər eşidib faydanlara eləsin. Uca Allah təala dualarımızı qəbul eləsin. Sıxıntılarımızı aradan qaldırsın. Kimin nə istəyi varsa, uca Allah tə istəyinə arzusa çatdırsın. Amin.